Ermənistan və Azərbaycan qoşunlarının təməs xəttində və Ermənistanla dövlət sərhədi istiqamətində vəziyyət düşmən tərəfindən məqsədyönlü şəkildə getdikcə daha da gərginləşdirilir. Bu barədə MİQ-AZA Müdafiə Nazirliyindən məlumat verilib. Son zamanlar Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən atəşkəs rejiminin kobud şəkildə pozulması hallarının artması, təmas xəttinə yaxın yaşayış məntəqələrimizin, mülki əhalinin və infrastrukturun müntəzəm atəşə tutulması, daha irçaplı silahlardan istifadə olunması, mövqelərimizə qarşı keçirilən kəşfiyyat, təxribat fəaliyyətləri, o cümlədən pilotsuz uçuş aparatının geniş tətbiqi cəbhədə vəziyyətin ciddi kəskinləşməsinə səbəb olub. Bütün hallarda Azərbaycan ordusunun qoşun növlərinin tətbiqi ilə düşmən təxribatının qarşısı alınıb və o ağır itkilərə məruz qalıb. Belə ki, dünən gecə saatlarında hava hücumundan müdafiə bölmələrimizin fəaliyyəti nəticəsində düşmənin daha bir taktiki puasını məhv edilib.